Qərib Baxşəliyev 1977-ci il mayın 22-sində Bakı şəhərində anadan olub. 1984-1994-cü illərdə Nərmanov rayonunda 82 nömrəli tam orta məktəbdə təhsil alıb. 1995-1999-cu illərdə isə Bakı Ali Birləşmiş Komandanlıq Məktəbində ali hərbi təhsil alıb. Ailəli idi, 3 övladı yadigar qaldı. Qərib Baxşəliyev 1999-2000-ci illərdə Azərbaycan Silahlı Qüvvələrinin Tərtər rayonunda yerləşən N sayılı hərbi hissəsində motatıcı tağım komandiri vəzifəsində xidmət edib. 2000-ci ildə Tərtər rayonu istiqamətində kontuziya alması nəticəsində xidmətini Azərbaycanda zabitlərin yetişdirilməsində xüsusi rolu olan Cəmşid Naxçıvanski adına hərbi liseydə davam edib. Qərib Baxşəliyev 2000-2002-ci illərdə Cəmşid Naxçıvanski adına hərbi liseydə tağım komandiri, 2002-2010-cu illərdə Hərbi Liseyin Tədris Bölüyünün komandiri, 2010-2014-cü illərdə Hərbi Liseyin Tərbiyəvi İşlər Bölməsində psixoloq, 2014-2016-cı illərdə isə Hərbi Liseyin Şəxsiyyətli İş üzrə Şöbənin psixoloqu vəzifəsində xidmət edib. 2016-2019-cu illərdə Qərib Baxşəliyev əvvəl Heydər Əliyev adına Hərbi Liseydə, sonra isə Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbində hərb tarixini tədris edib. Azərbaycan ordusunun polkovnik leytenantı olan Qərib Baxşəliyev 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələr tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi və Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması üçün başlanan vətən müharibəsi zamanı Cəbrayıl, Füzuli və Zəngilan istiqamətlərində gedən döyüşlərdə Azərbaycan ordusunun hərbi qulluqçularının mənəvi-psixoloji hazırlığının artırılmasında rol oynayıb. Qərib Baxşəliyev noyabrın 3-də Zəngilan istiqamətində şəhid olub. Onun nəşi 32 gün erməni tərəfində saxlandıqdan sonra 2-ci Şəhidlər xiyabanında dəfn olunub.